Qaraqarayev sağ cinatdan Maksim Medvedev boşuydu. Kvabane Ovosu aldatdı bir rəqibini. Ovosu keçir növbəti rəqibini sağ tərəfə ötürmə. Maksim Medvedev ötürmə cərimə meydançasına. Mahir Emreli zərbə! Mahir Emreli görüşün 45 dəqiqəsində hesabı açır. Əmrəli ilə mübarizədə məğlub ayrılır təkrar. Bax belə rakursdan da sizə təqdim olundu. Medvedevin əla ötürməsi və Bəhlul hava mübarizəsini uduzur. Əmrəli isə dəqiq oynayır. Saşa Stamenkoviç. Koçuk yenidən Diniyev'de oynuyor. Coşkun Diniyev zərbə indirməyə çalışdı. Qarşısı kəsilir. Filip Pozoviç irəli ötürmə. Mahir Emreli istiqamətində Bəhlul Mustafazadə. Mahir Emreli topu qapı göndərir və gol. Mahir Emreli hesabı 2-0 edir. Görüşün 68-ci dəqiqəsində fərq artır. Qarabağ sabah maçında Filip Pozoviç dəqiq ötürmə etdi. Coşkun Diniyev öndə topu itirdi və nəticədə kəskin əks hücum qola yekunlaşır. Ötən mövsümün bombardiri Stamenkoviç irəliyə çıxdı ancaq topa çatmadı və bax burada Ozoviç dərhal irəliyə baxır, ötürmədir. Vujadinoviç də çox ləng davrandı. Bəhlul Mustafazadənin də edəcəyi heç nə yox idi. Qarabağ komandası fərqi bax beləcə artırır. Qarabağ komandası